Salam dəyərli izləyicilərimiz, sizlərlə mənəm Rövşən Məcizadə və bugün sizə Mərdəkanda 5 sot torpaq sahəsinin üzərində inşa edilmiş çox gözəl, praktik bir bağ evini təqdim etmək istəyirəm. İlk öncə yerləşmə yeri haqqında sizə məlumat vermək istəyirəm. Ağ ev və Melin Gözəllik Salonuna çox yaxın məsafədədir və nəzərinizə çatdırım ki, ətrafda daimi yaşayanlar, eləcə də elit bağlar çoxdur və havasına görə də bu ərazilər çox fərqlənir, quru havadır. Bir məqamı sizə çatdırmaq istəyirəm. Doğrudan da bu evin plan layihəsi çox gözəldir. Bəzən olur, mənə də müraciət edənlər olur, avtomobil sevənlər deyir ki, bir neçə avtomobili saxlamaq üçün yer. Lakin bugünkü gündə bizim təqdim etdiyimiz bağlarda və torpağın günü gündən artdığı yerlərdə bu böyük bir qarajları tikmək bu büdcələrə qeyri-mümkündür. Lakin burada sahibkar çox gözəl fikirləşib, mənfi bir də avtomobillər üçün belə bir qarajdır. Lakin bunu digər təyinatlı sahələrdə də istifadə edə bilərsiniz, trenajor edə bilərsiniz və ya bir şənliklər keçirdə bilərsiniz. Yəni, çox gözəldir, onu da videolarını sizə göstərdim. Lakin tövsiyəm odur ki, gəlib canlı baxasınız və bu ev beton monolitdir. Yəni ki, bütün ara kəsmələr betondur, evin damı da betonlandı. Gələcəkdə istəsəz rahatçılıqla ikinci mərtəbəni də qaldıra bilərsiniz. İnşallah bu evi kim alacaqsa, kim satacaqsa, Allah hamına xeyir versin, alan yoldaşlar xoş günlər keçirsinlər. İndi isə mən başlayayım bizim ətraflı təqdimatımıza. Videomuzun dəqiqələri çox ola bilər, lakin mənim əsas məqsədim sizlərə doğru və dürüst məlumat verməkdir. Videonun əvvəlində mən sizə küçəsini göstərdim və küçəsindəki illərin ağaclarını gördünüz. Bu görüntünü də hər bir yeni sahədə əldə etmək qeyri-mümkündür. Baxın, görün, ətraf necə gözəl görsənir. 5 sot torpaq sahəsi üçün çox praktikdir. Düzdür, bizdə yaşıl zona burada demək olar ki, çox az bir yerdə qalıb. Lakin bəzən olur ki, mənə müraciət edən yoldaşlar da ümumiyyətlə daimi yaşayışa üstünlük verirlər və bu ev sizin üçün çox praktik bir evdir. Mən indi hal-hazırda yay mətbəxindəyəm. Belə bir gözəl yay mətbəximiz var və fəslindən asılı olmayaraq burada gününüzü keçirdə bilərsiniz. Və ən əsası da sahibkar çox belə bir səliqə ilə buranı inşa edib, təmir edib və burada belə bir yeni sahibləri üçün yeni mebellər də qoyulub. Baxın, burada belə bir mətbəximiz. Qaz qoysaydılar daha yaxşı olardı. İstəyən yoldaşlar dəyişdirə bilər. Və bir məqamı da nəzərinizə çatdırım ki, burada əlavə olaraq bu söhbətgahımızın altında su rezervarı var. Hər hansısa bir dövlət suyunda hal baş verdikdə, siz rahatçılıqla onu istifadə edə bilərsiniz. Kommunikasiya xətlərindən fiber optik internetdir, su, qaz, ışıq buralarda daimidir. Belə bir gözəl manqalımız da var. Və keçirəm. Həyətimizi isə göstərim. Döşəməmiz kirama qranitdəndir. Çox səliqə ilə inşa ediblər və evin fasadı da kirama qranitdəndir. Bu da sizi əlavə fasad xərclərindən azad edir. Evin qarşısında belə bir infinity hovuz var. Hal-hazırda mən onu çalışdırmamışam. Yan tərəfə aşma tiplidir. Və bu evin nəyə yaxşıdır ki, bu ev sizlərə tam əşyalı təklif olunur. Sadəcə bazarlığınızı edirsiniz və gəlirsiniz bu bağ evinə. Baxın, bucaqlardan da sizə göstərirəm. Hovuzumuz da tam olaraq betonlandı və evin kənarlarında çox səliqəli ediblər. Bayaq ki, bəhs etdiyim mənfi bir pəncərələri, orada ışıq düşsün. Və bu ətraf çox gözəldir, hədsiz dərəcədə. Baxın, görün, necə gözəl ağaclıqdır, illərin ağaclığı və bağa bovası var burada. Və belə bir gözəl qapımız var. Son trenddə olan qapılardandır, baxın, hündür bir qapıdır. Deməli, dəyərli izləyicilərimiz, evə daxil olan kimi bizi belə bir enli bir dəhliz qarşılayır və bu evin layihəsi çox praktik, çox gözəldir. İndi bir-bir otaqları sizə göstərəcəm. İlk öncə qonaq otağından başlamaq istəyirəm. Belə bir gözəl ürək açan qonaq otağımız var. Tam olaraq əşyalı sizlərə təklif olunur. Artıq sahibkar burada yumşaq mebeldir, TV-dir. Belə bir TV stenddir quraşdırılıb. Hətta bəzi aksesuarları da alıblar. Çox geniş bir zaldır. Və zaldan birbaşa olaraq hovuz görsənir, yay mətbəxi paralel olaraq görsənir.
və keçirəm mətbəximizə. Dəhlizimizdən, belə bir gözəl dəhlizimizdən daxil olan kimi sağ istiqamətdə bizim mətbəximizdir. Bayaq vurguladım, tam olaraq əşyalı. Sadəcə burada cüzi işlər qalıb, mətbəx havadanlıqları. Belə. Belə bir kiçik eyvan var. Qarşıda belə bir kiçik eyvandır. Mətbəxdən. Və keçirəm digər otaqlara. Evimiz 3 yataq otağından ibarətdir və bu təklif olunan ev 499 min manata sizlərə təklif olunur. Lakin bizim müştərilərimizə çox xüsusi bir endirimimiz var. Bir daha nəzərinizə çatdıram ki, ev tam olaraq beton monolitdir. Birinci mərtəbə ilə mənfi bir ilə arası və üst qatı da betonlandı. Və hər bağ evində bugünkü gündə lazım olan bir otaqdır. Həm texniki, həm də camaşır xana kimi artıq bütün kommunikasiya xətləri də çəkilib. İstəyən yoldaşlar dolablar yığa bilərlər. Belə bir burada da dolabımız var üst geyimləri üçün. Keçirəm evin master yataq otağına. Dəyərli izləyicilər, gəlib canlı baxmağınız tövsiyə olunur. Mən belə bir artıq yataq mebeli də quraşdırılıb. Və bu yataq otağının daxilindəki hamam otağıdır. Onu da sizə göstərim. Belə bir hamam otağıdır. Səliqəli. Keçirəm digər otaqlara. Burada belə bir dolab da var. Çox yaxşı fikirləşiblər. Keçirəm ikinci yataq otağımıza. Bu yataq otağımız gənc odadır. Belə bir gənc odamızdır. Ev isti döşəmədən ibarətdir. Və sonda üçüncü yataq otağımız. Belə bir gözəl rənglərdən istifadə ediblər. Belə bir yataq otağıdır. Burada da belə bir dolab var. Və sonda evin ümumi hamam otağı. Ümumilikdə bağ evinin 3 sanitar qovşağı var. İkisi evin daxilində, biri isə həyət üçün nəzərdə tutulub. Beləliklə, çəkilişimiz sona çatır. Sizlərlə mən idim Rövşən Məcizadə və Bağım Əmlak Agentliyinin sizə təklif etdiyi bağım.az web saytına daxil olmaqla müxtəlif kateqoriyada bağ evlərinə baxa bilərsiniz. Əsas məqsədimiz müştəri məmnuniyyətidir, dürüstlükdür. İnşallah xeyir nədirsə, Allah onu sizə nəsib etsin. Biz də əlimizdən gələn kömək edək. Görüşmək ümidi ilə sağ olun.